Qubada atasını baltalayaraq öldürməkdə təqsirləndirilən Rəvan Ramazanovun cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Rəvan Ramazanovun hansı səbəbdən atasını qətlə yetirməsi ictimaiyyətə hələ də maraqlı qalıb. Rent AS həmin cinayət işinin materiallarını əldə edib ittihama görə. 2021-ci iyunun 9-unda Quba rayonu Sovkənd kəndində Rəvan Ramazanov yaşadıqları evin həyətində şəxsi münasibətlər zəminində aralarında yaranan mübahisə zamanı balta ilə atası Sadıq Ramazanovun sinə və baş nahiyəsinə xəsarətlər yetirərək onu öldürüb. Onun barəsində Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə ittiham irəli sürülüb. Rəvan Ramazanov ittihama münasibət bildirərək özünü tam təqsirli bilib. O qeyd edib ki, atası ilə münasibəti yaxşı olmayıb. Atam Sadıq mütəmadi spirtli içki qəbul edirdi, tüfeyli həyat tərzi keçirirdi. Boş-boş şeylərə görə ailədə problem yaradırdı. Hadisə günün səhər 8 radələrində yuxudan oyanaraq işləmək üçün 1-ci Nügədi kəndində yerləşən İmran adlı sahibkarın bağ sahəsinə getdim. Atam, anam və bacım Məsumə həmin vaxt evdə idilər. Həmin gün axşam saat 19 radələrində yaşadığım evə qayıtmışam. İşdən evə qayıdanda atla qayıdırdım. Yolda olarkən at məni üstündən atdı və yola yıxıldım. Ona görə ata çox əsəbiydim. Evə gəlib atı qapıda bağlayan zaman əsəbimdən çubuqla bir neçə dəfə ona zərbə endirdim. Təqsirləndirilən şəxs deyib ki, həmin vaxt atası Sadıq həmin onun yanına yaxınlaşıb. Atam mənə ata ilə döymürlər, mən sənin üçün bunu öldürüm bu dəqiqə dedi. Daha sonra ata çubuqla çoxlu zərbə endirməyə başladı. Mən isə atama atı vurmamasını, heyvanın əziyyət çəkməsini dedim. Lakin atam isə sözlərimə məhəl qoymadı və heyvana zərbə endirməyə davam etdi. Əsəbləşməyin deyə oradan aralanaraq evin içinə girdim. Bu zaman atam evə gələrək özümü cəmaata göstərməyimə irad tutdu və var yox söyüşü söydü. Bundan qabaq da o davadalaş vaxtı var yox söyüşü söymüşdü. Mən də dəfələrlə atama döysə də, başqa söyüş söysə də, var yox söyüşü söyməməsini demişdim. Lakin atam hər dəfə var yox söyüşü söyərək məni əsəbləşdirdi. Rəvan Ramazanov qeyd edib ki, hadisə vaxtı atasını anasını şillə ilə vurub, evin elektrik naqillərini qopararaq bu naqillərlə onu öldürəcəyini deyib. Həmin vaxtda atamın var yox söyüşü söyməsi, anamı vuraraq bu kimi hərəkətlər etməsindən əsəbləşdim. Bu səbəbdən evi tərk edib həyətə çıxdım. Sakitləşmək istəyirdim. Lakin atam dalınca çıxaraq yenidən məni təhqir etməyə başladı. Üzərimə gələrək əlləri ilə yaxamdan tutdu. Mübahisə aramızda böyüməyə başladı, onun əlindən çıxmağı bacardım. Atam həmin vaxt əlindəki baltanı üstümə tərəf atdı. Balta üz nahiyəm tərəfə gəlirdi, çəkilməsəydim başımdan deyəcək. Artıq atamın elədiklərindən təngə gəlmişdim. Onu öldürmək qərarına gəldim. Baltanı yerdən götürərək onun sinə nahiyəsindən zərbə vurdum. Zərbədən sonra atam yerə yıxıldı. Lakin hirsim soyumadığı üçün balta ilə iki dəfə də ona zərbə endirdim. Təsirləndirən şəxs hadisəyə kimi atasını öldürmək kimi bir fikri olmadığını deyib. Sadəcə atamın həmin vaxt söyüş söyməsi, dalımca gələrək təhqir etməsi və məni öldürməklə hədələməsi və s. özümdən çıxartdı. Çünki onu birinci dəfə vurduqdan sonra belə hirsim keçmədi. Qalbadal baş nahiyəsinə balta ilə iki zərbə vurdum. Hadisə zamanı ətrafda nə ailə üzvlərim, nə də kənar şəxslər olmayıb. Sonradan anam Nəzakət və bacım Məsumə çölə çıxaraq əlimdən baltanı gördülər. Atam Sadıq isə həmin vaxt uzanıqlı formada yerdə idi və üzəri qan olmuşdu. Baltanı həyətə atdım. Gedib yuyunaraq əynimi dəyişdim. Sonra könüllü olaraq Quba rayon polis şöbəsinə yaxınlaşaraq törətdiyim cinayəti etiraf etdim və təslim oldum. Özümü günahkar bilirəm və peşmançılıq hissi keçirirəm. Sumqayıt Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Rəvan Ramazanov 10 il müddətə azadlıqdan məhrum edilib.